Azərbaycan Xalq Cəbhəsi Partiyası funksioneri jurnalist Seymur Həzinin hansı ittihamla tutulduğu bəlli olub. Seymur Həzi Demokratik Qüvvələrin Milli Şurasının Bakıda keçirdiyi etiraz aksiyasından bir gün qabaq, oktyabrın 17-sində tutulub. Xətai rayon məhkəməsinin qərarı ilə ona 15 sutka inzibati həbs verilib. Oktyabrın 21-də həyat yoldaşı Nigar Həzi özünün Facebook səhifəsində yazıb ki, məhkəmə Seymuru İnzibati Xətalar Məcəlləsinin xırda xuliqanlıq və polisin qanuni tələbinə qəsdən tabi olmama maddələri ilə təqsirli bilib. Bu maddələr üzrə ittihamın irəli sürülməsinə isə o səbəb olub ki, güya Seymur həyətdə telefonla yüksək səslə danışa-danışa ünvansız söyüş söyüb. Halbuki həmin vaxt Seymur mənimlə görüşə gəlirdi. Mənim ora çatmağımla mülki geyimlilərin onu aparması bir olub deyə Nigar Həzi bildirib.